Salam, sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, Azərbaycan xalqı öz tarixi günlərini yaşayır. Böyük zəfərə, qələbəyə imza atıb. Əlbəttə ki, gənclərimizin bu qələbədə böyük rolu var. Bəs məktəblərdə, dərs vəsaitlərində, qələbə mövzusunda, zəfər mövzusunda yetərincə öz əksini tapa bilirmi? Bu haqda bizə Gülara xanım deyəcək. Sabahınız xeyir. Sabahınız xeyir, salamlayıram sizi. Hörmətli tamaşaçılarımıza salamlayıram. Əlbəttə ki, biz Təhsil Nazirliyi, Elm və Təhsil Nazirliyi olaraq məktəblərimizə, şagirdlərimizin vətənpərvərlik ruhunda tərbiyəsini hər zaman diqqətdə saxlamışıq. Amma 44 günlük müharibə və möhtəşəm zəfərimizdən sonra bu istiqamətdə fəaliyyətimiz dəyişib. Artıq şagirdlərimizi zəfər qazanmış, qalib bir ölkənin vətəndaşı kimi vətənpərvərlik ruhunda yetişdirmək bizim əsas vəzifələrimizdən biridir. Bu istiqamətdə işlərimiz çox şaxəlidir. Təbii ki, istənilən fənnin tərkibində müəllimlərin tərbiyə edici funksiyanı yerinə yetirilməsi vacibdir. Amma tarix müəllimlərimizin üzərinə bu işdə daha çox məsuliyyət düşür. Əvvəllər biz qələbədən əvvəlki tarixi deyəcəm. Məktəblərimizdə ayrıca bir fakultativ kurs olaraq Qarabağın tarixi kursunu tədris edirdik. Lakin 44 günlük müharibə 2020-ci ilin 8 noyabr tarixindən sonra artıq tarixə baxışımız dəyişdi bizim hamımızın və bununla bağlı bizim şagirdlərə verəcəyimiz informasiyaların da formatı dəyişmək oldu. Bu baxımdan artıq 3-cü ildir məktəblərdə tətbiq olunan Zəfər Tarixi adlanan bir vəsait hazırlandı. Elm və Təhsil Nazirliyinin təşəbbüsü ilə məktəblərin 9-cu siniflərində hal-hazırda bu vəsait əsasında həftədə bir dəfə olmaqla ayrıca kurs tətbiq olunur. Şagirdlərimizə bu zəfərə gedən yolda xalqımızın, millətimizin, ordumuzun keçdiyi şanlı yol təsvir olunur. Təbii ki, bu yola gedən yoldakı çətinliklərimiz, bu zəfərə gedən yolda bizim məğlubiyyətlərimiz də olub, qazandığımız uğurlar da olub, amma ən çox 44 günlük müharibə və müzəffər ordumuzun Ali Baş Komandanın rəhbərliyi ilə qazandığı şanlı qələbə şagirdlərimizə daha çox təmsil olunur. Amma dediyim kimi, zəfər mövzusu və vətənpərvərlik mövzusu tək tarix dərslərindən məhdudlaşmır. Bizim digər fənlərimizin, əsasən humanitar yönlü fənlərimizin, amma digər bütün fənlərimizin tərkibində verilən mətnlərdə, bunlar informativ mətn ola bilər, elmi kütləvi mətn ola bilər, bununla bağlı müxtəlif sahələrdə mətnlər verilir. Yəni, hər hansı bir qramatik tapşırıq etmək lazımdırsa, biz rast gələ bilirik Azərbaycan dərsliklərimizdə də məhz müharibə mövzusuna həsr olunmuş, zəfərə həsr olunmuş mətnlər var ki, şagirdlərimiz həm də bu istiqamətdə iş apardıqca eyni zamanda da vətənpərvərlik ruhunda tərbiyə olunurlar. Bizim dərsliklərimiz hər il mütəmadi yenilənir. Və yeniləndikcə də bilirsiniz ki, müəyyən siniflər üzrə dərsliklərimiz yenilənir. 2-9-cu sinif dərsliklərimiz 4 ildən bir, 10-11-ci sinif dərsliklərimiz isə 5 ildən bir yenilənir. Və zaman çatdıqca hər bir dərsliyə yeni zəfər mövzuları daxil edilir, zəfər günü ilə bağlı məqamlar daxil edilir. Amma hansı dərsliklərimiz ki, hələ yenilənməyib, hələ belə deyək də, dövr gəlib çatmayıb, orada müəllimlərimizin üzərinə biraz məsuliyyət düşür ki, onlar əgər yenilənməmiş informasiya varsa, bu informasiyanı yeni formatda şagirdlərə təqdim etməlidirlər. Bu proses təxminən bir 2 ilə bitəcək, çünki 5 il tamamlanır və bütün dərsliklər yenilənmiş formada olacaq artıq. Amma müəllimlərimizdən biz həmişə tövsiyə veririk, müəllimlərimizə metodik köməklik edirik ki, onlar bu mövzulara xüsusi diqqət yetirsinlər. Vətənpərvərlik ruhunda şagirdlərin tərbiyəsi tək müharibə ilə olmur, tək zəfərlə olmur. Bu, ümumiyyətlə vətəni sevmək, xalqı sevmək, millətə bağlılıq, Azərbaycana bağlılıq. Həmişə biz çalışmışıq şagirdlərimizi bu ruhda tərbiyələyək. Yəni, Azərbaycançılıq ideologiyasının təbliği hər zaman diqqət mərkəzində olub və bu sahədə də işlərimizi davam etdirəcəyik gələcəkdə də. Önümüzdən gələn zəfər günü yəqin ki, təntənə ilə qeyd olunur bütün ölkəmizdə. Şagirdlərimiz də buna çox həvəslə hazırlaşırlar. Müəllimlərimiz bu sahədə müxtəlif tədbirlər həyata keçirirlər. Məktəblərimizdə bu gün ərəfəsində və həmin günlərdə böyük tədbirlər keçirilir ki, bunların özü də, dediyim kimi, məktəbin tərbiyə edici funksiyasına daxildir və şagirdlərimiz düşünürük ki, necə ki, zəfər 44 günlük müharibədə möhtəşəm göstərdilər özlərini cavanlarımız, gənclərimiz, hətta Qarabağı heç vaxt görməyən gənclərimiz belə o yöndə necə əzimlə vuruşurdular, hamımız şahid olduq. Düşünürük ki, gələcəkdə də vətəni qorumaq, vətənin bütövlüyünün təmin olunması, vətənin daha da irəli getməsi üçün indiki gənclərimiz əllərindən gələni edəcəklər. Təşəkkür edirik ətraflı məlumat üçün, çox sağ olun. Bəli, bizim bugünlük çatdıracağımız məlumatlar bu qədər. Gününüz bir daha uğurlu olsun, hələlik.